FM dalğasında ilk dəfə 100.5 FM fərqli radio və Xəzər Kit FM-in ortaq giveaway-əsi super hədiyyələr wow. iPhone X soyuducu və televizor dinleyin, izleyin və qazanın. Uşaqdan böyüyə hər kəsin sevərək izlədiyi bir veriliş var. O da həftə içi 5 gün saat 12:00-ı göstərirsə, o deməkdir ki, teleməkanın ən baxımlı pozitiv verilişi olan anamın yeməyindən yoxdur artıq. Efirdədir. Hər birinizi xoş gördük və hər birinizin Instagramda, YouTube-da, Facebook-da, bir sözlə, sosial şəbəkələrdə sevərək izlədiyiniz bir production var, bir qrup var. Həmin o production-da onları burada dəvət edim. Dəvət edəndən sonra artıq hər kəs sizə aydın olacaq ki, bunlar kimdir? Sevərək izlədiyiniz insanlardır onlar. Dırmıq Production-ı burada dəvət edilmək istəyirəm. Buyurun dostlar. Resul, Xana, Sənan və Zahir. Xoş gördük. Xoş gördük Xana. Xoş gördük Sənan. Zahir, xoş gördük. Komanda komandaya bölünək. Hə, komanda mən və Xana. Onda mən gəlim aranızda da. Madam ki, siz belə, belə daha yaxşı olar. Xoş gördük. Xana, bu dəfə yıxılmaq yoxdur. Yavaş-yavaş gəzəcəm. Bu dəfə ehtiyatdan, amma bu dəfə sənə də yemək bişirtdirməyəcək. Niyə? Bu dəfə mən bişirmişdim. Yox, bu dəfə mən bişirmişdim. Bu dəfə... Bu dəfə sən bişirmək istəyirsən. Yaxşı, yaxşı. Qoy olsan bu dəfə. Onda deyirsən hazırlıqlı gəlmişsin. Yox, yox. Tam hazırlıq gəlmişsiniz. Biz məşq edirik. Biz həmişə hazırıq. Rahat, belə heç bir həyəcan yox, hə, Rəsul? Heç bir həyəcan yox. Gəlin onda dostları göndərək izləmə otağına. Dostlar, siz orada rahat əyləşin. Belə qəşəyən-qəşəyən orada badamlıdan nuş eləyin. Orada bir pür rəngi çay da var, ondan da nuş eləyin. Biz isə, Rəsul, buyur. Bax, burada sən dayanırsan. Biz isə xana ilə keçirik mətbəxə. İki bəyə qarşı xana özü vuruşacaq mətbəxdə. Mətbəx axı xanımlarlıqdır. Amma ev mətbəxi. Peşəkar mətbəxlər. Mən heç mətbəxi çox sevirəm. Ümumiyyətlə mətbəxi çox sevirsən. Yaxşı bir yemək bişirə bilirsən. Rəsul, xana bişirdiyin yeməyi yemirsən? Bəli. Qəşəng yemək bişirir. Yəni, əl qabiliyyəti yaxşıdır. Məsəl üçün, kotlet bişirə bilir. Sonra... Onu deyərdən hazırlıqda çıxardıq. Yağını deyirəm. Sənə siyahını verə bilərəm. Şey deyir, pomidor yumurtaları. 3, 2, 1 və... Oha! Noxud? Noxud. Heç nə, su pişirək ya. Niyə, kürtə bozbaş yox? Ət var. Niyə yoxdur? Niyə yoxdur? Ət burada olur. Kürtə bozbaş? Doğrudan? Heç kim yaxın durmasın, özünü eləyəcəm. Vaxtı bilmir. Kürtə bozbaş! Biz vaxt verəcəyik onu. Hə? Ən samballı yeməklərdən olan qəşkən bir küftə bozbaş bişiririk. Bir şey soruşum. Buyurun. Hazır var da ət zadı çəkilmiş. Bəli, bəli, bəli. Deməli, küftə bozbaşın hazırlanması üçün hansı ingrediyentlər lazımdırsa bir dəqiqə vaxt var. Bişirilməsi üçün də laf bir saat vaxt verərik. Heç narahat olma. Bir dəqiqə vaxt başladı. Buyur. Kartoşka. Mən gətirim. Kartoşka, mən gətirim. Sən gətirin lazım, buyur. Öz ağınız noxud və şey noxud. Kartoşka, yıxılmışdım, bax, az qalmışdım. Yenə yıxılmışdım. Ehtiyatda ol, xana. Gəl, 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 düşdüm. Mənə gəl ki, xırda ən balacasını götürsən, daha yaxşı olar. Bir dənə elində, hə. Kartof, iki dənə. İki dənə bəsdə onda. İki dənə balacı kartof. Bir. Bir dənə də balaca. Üç dənə. Yox, iki dənə balacı bəsdə. Kartofu qoy, kartofu qoy sonra, kartofu qoy sonra. Oradan olmaz, oradan olmaz. Tam gəlmək lazımdır. Neyse, kartofla bir şey. Vay, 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 vay. 20 saniyə vaxt qaldı. Çox sürüşdəndi, gir. 15 saniyə. Kartoşka, soğan. 12, 11. Ət anı. 10, burada, soyducuda. 8, 7, 6, 5, 4, 3, 2, yağ, yağ. Bir. Yağ, yağ, bax, tamamdır. Yağ, siz pişirin. Əziyyət çəksin olanda pişirsin. Roman Şəfiyev deyir ki, qardaş, orada 3 dənə ingrediyent götürür. Hər ingrediyentə görə 2 dəqiqə vaxt verilir. İndi orada ən çətin bişən ingrediyentlərdir, qiymə ilə ətdir.
onların da hərəsinə görə 5 dəqiqə, 6 dəqiqə əlavə götürsən, 6 dəqiqə, bu da 12 dəqiqə, bu da 6 dəqiqə, 18 dəqiqə. Mən deyir, əslində onlara 18 dəqiqə vaxt verməliyəm. 18 əslində. Əslində. Amma deyir, mən onlara 9 dəqiqə, yox, 22 dəqiqə vaxt verirəm. 22 dəqiqə vaxt başladı. Çox sağ olun, minnətdarım. Bu təmiz suda. O da suda. Amma o birisi içməli suda. Ha, bu? Ha, bu yolmaq üçün o içməli suda. İndi bir məsələ var, ha. Orada qəfədanda qaynamış su var. Hanı? Deyə orada. Okey. Qəfədandan qaynamış su götürə bilərsən. Rəsul, nə yeniliklər var? İnşallah yeni klip üzərində çalışırıq. Aha. Qəşəng yeniliklər olacaq. Bir də bəzi YouTube layihələri falan. Yəni, artıq bloqların deyirsən çəkmirsiniz. Biraz azaltmışıq, hə. Biraz, keçmişsiniz müğənniyə. Yox, müğənniyə tam keçməmişik. Yəni, yenə öz işimizi davam edirik, yəni bu qısa metrajlı filmlər falan. Amma yəni, bu kliplərimizdən də qalmırıq da, onları da seçirik. Rəsul, eşitdiyimə görə yaman toylarda sizə tələbat var. Valla, mən yenə deyəcəm, sonra bəzi bizim müğənnilərimiz, gözəl sənətçilərimiz çıxıb. Yəni, bizdən danışacaqlar, ona görə istəmirəm. Toy deyəndə ki, yəni, mən hər dəfə demişəm, yenə deyirəm. Qeybdə səmmi deyək ki, bu təzə müğənnilər yox, heç könə müğənnilərində gözü götürməyənlər var Asiya. Adam danışa, adamı yandıran olsun, adam danışa bilmək. İndi böyükdürlər, adam hörmət edir. Rəsul xana video çəkdi, gəlib indi mahnı oxuyurlar. Allah canlarını sağ eləsin. Yenə də deyirəm, Allah canlarını sağ eləsin. Amma oxuyurlar da cəmat sevir də. Hə də yəni, onda onlar niyə danışır? Adamı uyandırır ki, yəni niyə danışırsın? Yəni, insanlar bunu sevirsə, elə də olmalıdır. Rəsul, nə vaxt ailə qurursan? Yəni, hələ ki, bizim başımız işə qarışıb, proyektlərə qarışıb. Yəni, işlərimizi yola verək inşallah. Necə yəni? Çox da işlərimiz çox dərə. Bizim deyəndə? Ümumiyyətcə də, yəni komanda olaraq. Hə, komanda olaraq, başınız işə qarışıb, ona görə. Dırmıq production. Necə oldu sən bunu belə birlikdə qurduz, bunun üzərində işlədiyiz? Tanışım sənə. Dırmıq production böyük tarixçəsi var. Niyə yaba yox, niyə lapatqa yox dırmıq? Dırmığı, yəni əslində biz birinci dəfə elə belə demişdik videoda. Yəni eləcə söz gəldi ki, heç bu kliplər falan da yox idi. Başqa Instagramda bir dəqiqəlik videolarda işlətmişdi o sözü. Sonra gördük, bir-iki videodan sonra o söz çox yayıldı. Hətta şəhərdə də görəndə deyirdilər ki, dırmıq production təzə nəyi var. Elə bu replər falan, musirli meyxanlar falan çıxandı, elə dedik, bu dırmıq production adından çıxsın. Əslində bizim son iki mahnımız, klipimiz dırmıq production-a aid deyil, yəni adını işlətməmişik. Özünüzündür. Bəli, amma dırmıq production adı brand olaraq qalıb. Xana, son zamanlarda məhşur bir videonuz yayıldı. Və o klipdə də hansı mahnıydı orada? Yaymay. Nə? Yaymay. Mahnı o da dedik. Hansı? Təzə? Yaymaydı. Yaymay. Çox məhşur oldu. Və izləmə sayına görə də, TNT-də də hər zaman birinci yerdə oldu. Mən istəyirəm ki, məhz o mahnını burada canlı-canlı bir bağlayacaq. O mahnı biraz ritmik mahnıdır. Nə ola, qoyulsun da ritmik. Rafiq versin, siz də onun ritminə uyğun qəşəm-qəşəm sözləndirin. Yox, qoy, onun ritmini mən burada verim. Yaxşı. Detdi. Mən köməkləsin, sözlə yadından çıxır. Bilir, ha, küftən ya. Balaca da tutsa, çırpır. Aha. Hə, mahnı üstündən oxuyaraq. Dəyişdirmə bu inci, baxışların cəlbeci, gözlərin yaşın. Yox, qara. Gəl gedək sənlə biz. Hara? Hara desəm, ora gedək içəyibi yoxdur. Lap belə qalımı da içəyibi yoxdur. Məsələn, geri, babayla qoyuşam. Üçündən birini seçəyibi yoxdur. Yayda ən gözəl yer çimərliyidir. Hava sərinləşən kimi çəmərliyidir. Nürəyəm qarpızdan kəbaq istəyir. Az narat olmamısı mənlikdir. Şapır şüpür beni, çıxdı çıxdır beni. Onlar əcəb mən tatlı, məndən başqa məri var. Şapır şüpür beni, çıxdı çıxdır beni. Sizdən başqa ümumiyyətə yoxdur. Yəni, belənçi bir yerdə, bir cütlük olaraq gəlsinlər, bloqlar etsinlər, ondan sonra da mahnılar ifadə etsinlər. Səmmi ifadə alınır burada. Hə, bəl, ümumiyyətcə, yəni, necə deyim, bilənlər bilir, yəni, belə böyük danışmaq üçün çıxmasın. Biz ancaq, yəni,
işlərlə qabağa getmək istəyirik də. Yəni, məsəl üçün, zəhlər gəlir, para gəlir ki, hə. Dedik, bunun duzu yoxdur, bəhətən. Duz tökməyibsən? Oba, duz tökməyiblər. Hansı qiymə duz vururlar ki? Mən də bunun qeşəyini burada bayaqdan çıxıb. Heç onun düyüsü də yoxdur. Düyü heç də çatmıyor. Heç onun sar kökdən. Hansı bölgədənsən, xana? Bakılıyam. Hə, bəs hansı keçmiş yeməklərin adını çəkə bilərsən? Keçmiş? Nə bilim, məsəl üçün bizdə... Yox, məsəl üçün bizdə qəşən plov eləyirəm, amma bizdə plov eləyir, qəşən qarasını zəndən, küftə bozbaş eləyir, qəşən dolma pişirir, Nə dolması? Kələm dolması pişirir. Kələm dolması necə? Necə? Ha, iki forması var onun. Kələm dolması deyəm? Yayımırlar axı onu. Yox, yəni uzun da belə, uzun bir şey. Uzun olur, amma necə? Dadına görə? Dadına görə, yəni çox dadlı olur. Dadlı olur, necə olur? Üstünə tamatlı soğandaq eləyir. Aaa, babı olmadı da, babı olmadı. Əhsi, kələn dolması şirin dolma olar. Hədə şirin olur da, onun, dadın demədiz axı. Onun doşabı. Şirin deyək şirindir, nəyə görə olur? Tamatına görə. Tamata görə şirin olmur, tamata görə turş olur. Onun qəşən heyvası, onun doşabı. Onun qəşən şərbətini əlavə edirsən, abqorasını əlavə edirsən, üstündən bir dənə kərə yağı qoyursan, o qəşən-qəşən belə xırda şabalıqlarla bir yerdə qəşən özü üçün bişir. Bişəndən sonra da bir dənə dağlı çörəyi, onu batırırsan ona. Bir də rəqib komandan yanına. Xoş gördük, dostlar. Xoş gördük. Ay, Zahir. Xanan qarşısında, bilmirəm, hansınız yemək bişirə biləcəksiniz? Amma doğrudan da işi, yəni, yaxşıdır. Özünün peşəkarlığını göstərir orada. Çətin olmaz ki? Yox, çətin olmaz. Bana neyi səhv edirsin? İndi orada bana nə səhv gedir? Məncə yalan danışır, başqa işlər. Yalan danışır? Nə yalan, nə deyil yalan? Yemək pişirmək zadı verir. Niyə, gördü də. Bak, burada var. Hər şey bacaran dən deyilirəm. Amma adlarını da deyir, içərisində ingredientlərini də deyir ki, misal üçün, bunun içərisində bu var. Mən qətdən Dedi ki, hansı komponentlərdən ibarətdir, mənim soruşduğum yeməklərə görə. Mən qayıdıram mətbəxə, Dostlar! Orada bir hadisə baş vermişdi, mən özümü yetirdim, səni narahat eləmək istəmədim. Nə az, nə çox! Boş-boşuna gəldi, fırandı, qayıtdı, getirdim. Sizdən, 6 dəqiqə cərimə çıxırlar. 6 dəqiqə. Ayda, niçə onusunu qutarmışsın? 6 bal cərimə, bir sənə nə deməkdir? Elə bil ki, qoşa xətti tapdalamısan. Keçmirsən qarşı yola, qarşı yoldan keçmirsən, obüsü yola, orada qırmızıya keçmirsən. Qırmızıya keçəndən sonra sağdan gələni bıraxmamışsan, sola dönmürsən. Sola dönəndə sarı xətti saxlamışsan, saxlayandan sonra... Yalanı. Yağ götürmüşdünüz ki? Yox, nə olar, kömür edək. Hə, sonra sarı xəttdən sonra gedirsən düzünə... Biz peşmanıq. Yağ yoxdur. Yağsız yemək olar. Götürmək lazım idi da. Vaxtında onu götürmək lazım idi, amma 6 dəqiqə cərimə çıxılıb yağı götürə bilər. Ruslan götürə bilər. Ruslan, bur Ruslan rejissor, Ruslan. Düymə. Yox, özüm götürəm, gəlməsən. Yox, sən götürməsən, rəsul götürə bilər ancaq. Gəl, rəsul. Gəl, küftələr dağıldı. Bay. Dağıldı bu küftədən, küftə qalmadı. Bu. Yağ. Cümə axşamı küftəsin. Yağ, şit yağ. Nəlbəkidəki də, hə? Şit yağı, bəli. Nəlbəkidəki də get bura. Nəlbəkidəki, kərə yağı. Kərə yağı nəyə edəcəksən? Ay, aç bunu, çabuk. Başa damat qırırlar. Sən neyin səni? Ay, səs onun dadına bax. Qoy olsun, əyib yox. Noxud əlavə etmirsən? İşgənəsindən də qatır qəşən. Məncə hazırdır. Hazırdır, pişməyə qalqdır. Amma bu nanə qurusuz mümkündür. Mümkün deyil, bura çox şey lazımdır. Bir damcı oxu verim də. Mən nə deyirəm, mən yazıq nə deyirəm. Mən deyirəm ki, oxu, rəqs elə, mən də verim. Düyməyə bas, iki dəfə deyirəm. Aha. Mən deyirəm, oxu, mən də verim. Bax, gedir. Bir dənə şən mahnı oxu, şən mahnı. Bir dənə şən mahnı oxu. Ağma işlə gəlmirək, başım yeməyəm. Lülə, lülə, nədir? Yar bənziyar bəyaz gülə, o gül bənim hayar. Nə oldu? O mahnı mən bilmirəm. Aho, yaxşı bildim ağlarınızdan. Deyəcəm indi. Tez, bax, mən əlimdə nanə qurusu gözləyirəm. Aha, hətta. Nanə qurusu gözləyirəm və mən bunu hədiyə eləmək istəyirəm. Sadəcə olaraq, mahnı oxumamış mümkün deyil. Yəni, nəyəsə müqabilində olmalıdır. Ya mahnı oxumaq lazımdır, ya rəqs eləmək lazımdır, rəsul. Bunu artıq, bunu qardaş-qardaş eləməz. Eləməz, vallahi eləməz. Amma mən eləyirəm. Ya da ki, bizim sponsorun sözlərini oxuyursan, xana. Hazırsan?
Mən yeməyimi pişdirəcəm. Gəl. Keçirik bizim dostlarımıza, sponsorlarımıza və bizim hər zaman yanımızda olan, bizə dəstək olan Berqov. Bəli. Berqov 20 ildən artıqdır ki, 65-dən artıq ölkədən məşhurlaşmış bir dünya markasıdır. Berqov hər bir mətbəxtdə dizayn və innovasiya gətirən bir məkandır. Bu marka ən yaxşı qiymətlərlə ən yaxşı dizayn məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend. Mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Əzbər bilirsən. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, o da davamlı qablar, elektrik məhsulları, şişə qablar, mətbəxə lazım olan bütün məhsulları Berqovdan əldə edə bilərsiniz. Bəli, Berqov alın. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Təşəkkürlər və alqışlar Berqov üçün. Keçirin növbəti dostumuza. Növbəti sponsorumuz Oba Marketdir. Aləmşah çayları Şırlankada becərilərə ölkəmizə gətirilir. Bu çaylar ISO standartları ilə işləyən Ceylon Fresh Tea zavodunda istehsal olunur. Tarladan toplanan çay yarpaqları təmizlənir, qurudulur, paketlənərək ölkəmizə gətirilir. Aləmşah çaylarının istehsal prosesi və keyfiyyəti daima nəzarətdə olduğu üçün qutuların üzərinə Ceylon çayı simvolu vurulub. Bu loqo Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Rusiya, Yaponiya, Böyük Britaniya və Azərbaycanın da daxil olduğu 102-dən çox ölkədə qeydiyyatdan keçmiş qlobal ticarət markasıdır. Aləmşah çayları təbiidir, tərkibində rəngləndirici və ya kimyəvi maddə yoxdur. Məhsulu yalnız Oba marketlərdən əldə edə bilərsiniz. Və təşəkkürlər badamlı. Badamlı hər fəsildə əla daddır. Sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam ondan ibarətdir ki, badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları var. Süfrəniz badamlısız olmasın. Təşəkkürlər dostumuz badamlıya. Və üç inək ax pendiri dadlıdır, ləzzətlidir. Yayda, yazda, payızda, qışda, hər zaman, hər süfrədə, səhər yeməyində, naharda, şam yeməyində hər zaman bu pendirdən istifadə etməyi məsləhət bilirəm. Çünki bunlar çox ləzzətlidir, çox dadlıdır və hər yeməkdən sonra az da olsa pendir yeyin ki, mədədə yemək tez həzm olunsun. Təşəkkürlər bütün dostlarımıza. Dur bakma bana öyle, içime akıyor kara gözlerin, ne hisset ne de söyle, canımı yakıyor veda sözlerin, yanarım yanarım aşk ile yanarım kurbanım yoluna. Zildan. Aleni aleni yatırdı kalemi, çıkamam yarına. Evet, çıkamam, teselli bu. Əhsən, əhsən, əhsən. 15 saniyə, cəl, tez. Hazır deyil, servis olunmalıdır. Boşqabın içərisində olmasa hazır hesab olunmur. Tam olaraq boşqabın içərisində 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, vaxt tamamdır. Əllər yuxarı. Heç nə deyilmək olmaz. Bak, bunu qoyma qırağa, yanar. Mənim öz gözüm qalıyor o yeməkdə. Bə. Qəşən frikadelka şorbasıdır. Amma küftə bozbaş deyil. Deməli, burada 2 dənə küftə olduğuna görə bunu avtomatik olaraq göndəririk. Rəqiblərə. Bunu gəlim. Köftəci. Yox, o başqa mahnıydı. Dişlərin incidəndir, dürdən bir incidəndir. Dişlərin incidəndir, dürdən bir incidəndir. Özün əcəb qəşəysən, dilin can incidəndir. Özün əcəb qəşəysən, dilin can incidəndir. Gündüz Əhmədov, yeganə şef aşbazlardan biridir ki, mətbəxtdə yeməklərlə həm mübahisə, həm də zarafat edir. Elə buna görə də hazırladığı bütün təamların möhtəşəm dadı var. İştirakçımız küftə bozbaz hazırlayıb.
Aslında burada biraz pomidordan istifadə edir. Rəngin qırmızılığına görə. Adətən sarı nəyə də görmüşük. Yəni sarı olmalıdır. Yoxlayaq dadını görək. Görünüşsə pis deyil. Dadına baxaq. Bir balaca suyunda duz doluq çoxdur. Küftəyinlə. Düyüsü bir balaca bəkdir. Kartof normal pişib. Normaldır. FM dalğasında ilk dəfə 100.5 FM fərqli radio və Xəzərki FM-in ortaq giveaway vəsi super hədiyyələr wow. iPhone X soyuducu və televizor dinleyin, izleyin və qazanın. Oyunun ikinci hissəsindən start veririk. Bu dəfə Zahir, bəlkə sən pişirəsən? Yox, sənə xanan yeməyini bəyənmədi. Dedim, mən bu işin profesionaliyam. Ona görə... Dedi, ondan da yaxşı pişirərəm. Hə? Hə, sənə? Biraz xalım pisləşdi o küftən yəndən sonra. O küftə dördü ki, o frikadiyyə kimi bir az söhüydü. Ola bilsin, içində zəhər zad da qatmışdı. Dadı, ümumiyyətlə xoşu gəlmədi ki. Yox, anlayın. Gəl baxaq görə indi sən nə pişirəcəksən? 3 Mən kişiyəm də, başa düşmək olar. 2 1 Nədir bu? Bax, bu nədir? Bulqur. Nə? Bulqur. Bulqurdur. Bulqurdur. Bulqurdan nə eləmək olar? Bu pişmiş bulqurdur. Bu pişmiş bulqurdursa, bunun böyrünə palitka düzətmək lazımdır. Yəni, əlavə düzətmək lazımdır. Hə. Özdə bu çox pişib, ha. Hə, çox pişib. Yəni, həddən artıq çox pişib. Yəni, yetəri qədər, belə necə lazımdır bu? Atmaq lazımdır, necə lazımdır? No, hop, əladır. Əladır. İndi nə edəcəksənsə, bir dəqiqə vaxtım var. O bir dəqiqə ərzində lazım olan bütün ingredientləri yığmalısın. Zahir də sənə kömək edəcək. Ancaq dinlə. Yəni, hərəkətlə yox. Hazırıq, Zahir? Hazırıq. Bir dəqiqə. Nələri götürməlidir? Birinci soğan verər. Verməyəcək, özü götürəcəksən. O deyəcək, sən götürəcəksən. Bir dəqiqə vaxt başladı, buyur. Götür, qardaş. Nə götürürsən, götür. İstəyirsən soğan götür, istəyirsən qarğıdalı götür, istəyirsən kartof götür. Sən qəşən qarpızımız var orada, qarpız götür. Düzdür, hərçənd bizim pələyin 5-6 ərzaqdan başqa ərzaq tanımır, amma yenə də orada ərzaqımız var. Deməli, bu nədir? Pomidor. Qəşən, sonra... Çuğundur. Çuğundur gedər ona. Gedər mən. Ay, soğur. Sonra... Badımcan. Badımcan yox. Hə? Badımcan yox. Gedməz? Gedməz. Çuğundur gedən yerdə badımcan da gedər də. Tamam. Kök. Kök olsun kök. 13. 10 saniyə. Yumurta. Yumurta lazımdır. 4, 3, 2, 1, bax, tamamdır. Salam edək. Soğan. Pomidor. Yer kökü. Bal qalbi bəli. Əla. 3, 2, 5. 5 də vururuq 2-yə. Eləyir deçə 10. 10 dəqiqə vaxt edir sahir. 10 dəqiqə vaxt edir əslində bu. Orada da gec bişəcək bir ərzaq yoxdur. Bir dənə çuğundurdu, onu da nəsərə alaraq. Da nəsdə olsaz da, nəsdən çıxsaz da... Çuğundurum mütləqdə vurmalıyam ki. Da götürmüsən də artıq, qardaş. Bunun cərməsi nədir? Qaytaraq qoyaq da yerinə də. Onu babalı, sərbə işlətməyə bilərsən. Amma artıq onu hesablayırıq. 13 dəqiqə vaxt verir, 13 dəqiqə vaxt başladı. Buyur. Zahir, yağ istəsən götürə bilərsən, düyməni basıb götürə bilərsən. Yağ, duru yağ oradadır, kərə yağı soyduşdur. Azar yağ, başqa heçsin. Başqa heçsin. Ya duz götürə bilərsən, ya yağ götürə bilərsən, ya bir dənə qəşəm burada belə bir şıdırğı vura bilərsən, mən sənə duzu hədiyə eləyə bilərəm. Zahir, gör nə edirsən, Zahir. Burada qəşəm bir dənə boğaz vura bilərsən ki, mən ondan sənə istiot hədiyə eləyə bilərəm. Yağ götürsən.
Hansını yağ duz, hansını? Yağ da lazımdır, duz da lazımdır. Yəni ikisini bay nəsə fikirləş də, bir şey eləmək. Nəsə fikirləş də, düz deyir də. İndi bax da. Operatordan nəsə fikirləş. Nəsə bir. Ya da ki, ya da ki. 5 saniyə, yox, 10 saniyə bir dəstə göyərtini yeməlisən. 10 saniyə. Bəli. Eləyə bilərsənsə, qardaş, duz istəyir, sarı kök də verəm üstündə. Laf yağ da verəm üstündə. Dabamından artıq mən nə edeyim? Baxa bilərəm göyərtiyə. Əlbəttə ki, baxa bilərsən. Deyə qardaş, bax, burada qəşən göyərtilərimiz var. Bir dəstəsini ver. Bir dəstə, buyur. Cəfəri. Cəfəri yeməsin, heç olmasa reyhan yesin. Yox, reyhan yaxşıdır, bax. Şüt. Şüt verin, zahirə şüt. Şüt balacadır. Şüt balacadır. Düzgün deyil, hələ Cəfəridir. Deyir, rusların bir sözü var, hətta ruslar bağışlasın, o sözü elə rusçada deyəcək. Deyir, первое слово дороже второго. Ona görə də, birinci söz həmişə ikincidən üstün olub. Birinci nəyə götürdük, Cəfərini? Cəfəri boğazına qoydu. Əlimə o gəldi də, mən nə edeyim? Əlimə attım, əlimə o gəldi. 10 saniyə. Heç olmaz ikisini deyək. 15 saniyə. 15 saniyə vaxt veririk. 15 saniyə. Başlayıram. Bir şey yara, Zahir. 3, 2, 1, getdi. 15, 14, 13, 12, 11, 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, bax, tamamdı. Valla, nəzərə o xeyirdir ya, Cəfəri xeyirli şeydir, narahat olma. Sadəcə, içərisində bir iki tənə qurtlar var idi. O da torpaqdan çıxan qurtlardır, təbii bir şeydir, ətdir. Hə, deməli, nəzərə alsaq ki... Uşağa su verin, deyək istəyək olmasın, boğazında qaldı. Yuyulmamışdı. Ağlını. Hər şey yaxşıdır. Zahirə verilişdə nə oldu? Cəfərlər mədədəyəm, belə düz keçirləri, saldar əskər kimi bir-birinin ardıcan. Belə dəstə-dəstə gedib mədədə yığılıb. Düzünə... Əla, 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 əla. Bir nədir? Onu yediyinə görə mənə onu deyəcəkdim də. Bunu əgər biz xanaya versəydik ki, xana göyərtidən götür, nəsə bişir, xana elə bağa onu başdan buradan kesəcəkdi. Yəni, bunu atmağa istəyəcəkdi. Amma əslində bu tam olaraq istifadə oluna bilər. Amma sözümüz sözdür. Mən demişəm səhət dediyimi üstündə də dururam. Bağa yağ dedim, yağ da verirəm. Sonra nə dedim, qardaş? Sənə nə dedim? Sonra duz. Duz, belə dostan kimin ciyər? Duz, sonra nə dedim? İstiyot, sarı kök. Bax, 4 dənə ingredienti sizə verirəm. Mən də bizim dostlarımızdan məlumatlar oxumaq istəyirəm. Berqof 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqof hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şişə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berqofdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Təşəkkürlər Berqofa. Növbəti sponsorumuz Oba Marketdir. Aləmşah çayları Şırlankada becərlərə ölkəmizə gətirilir. Bu çaylar ISO standartları ilə işləyən Ceylon Fresh Tea zavodunda istehsal olunur. Tarladan toplanan çay yarpaqları təmizlənir, qurudulur, paketlənərək ölkəmizə gətirilir. Aləmşah çaylarının istehsal prosesi və keyfiyyəti daima nəzarətdə olduğu üçün qutuların üzərinə Ceylon çayı simvolu vurulub. Bu logo Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Rusiya, Yaponiya, Böyük Britaniya və Azərbaycanın da daxil olduğu 102-dən çox ölkədə qeydiyyatdan keçmiş qlobal ticarət markasıdır. Aləmşah çayları təbiidir, tərkibində rəngləndirici və ya kimyəvi maddə yoxdur. Məhsulu yalnız Oba marketlərdən əldə edə bilərsiniz. Keyfiyyətdən söz düşəndə sadə ingredient və əsas ingredient olan sudur. Su da faydalı olmalıdır, təbii olmalıdır və bu su badamlı olmalıdır. Hər fəsildə əla dad, sərinlədən ləzzət,
Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam ondan ibarətdir ki, badamlı suyunun qalbaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qalbaşdırmaları var. Süfrəniz badamlısız olmasın. 3 inək ağ pendiri dadlı, ləzzətli, səhər yeməyində, qələn altında, naharda, hətta şam yeməyində də istifadə edə biləcəyiniz məhsuldur. İllərdir ki, ağız dadımızı, damaq dadımızı dəyişmədən pendir istehsal edən 3 inək ağ pendirinə təşəkkürlər. Hə, sənə, yaman yerdə axşamladıq, ha, öz aramız. Amma qəşən-qəşən pomidoru soymağı, aşbaz işləməmsən? Yox. Belə soğanı da qəşən-qəşən doğramısan, bəl. Ya da mətbəxtə tez-tez olursan. Qəsullan elə. Olar. Mənə biraz düzgün. Dırmıq Production-ın ən son çəkdiyi blok hansı olub? Blok yoxsa klip? Klip olsun. Klip yaymaydı. Yayma. Yaymay. Yaymay? Bəli. Hə, yaymay. Bəli, bəli. Aaa, belə dedi, abə. Bəyax səsləndirir. Belə dedi, abə. Bu başqa məsələ. Bəs nələr var? Yeni mövsüm üçün nələr falan olacaq? Yeni mövsüm üçün indi hal-hazırda meyxana gəlir yenə. Aha. Hə, maşab sitində. Sən özün oxuyursan, mi? Yox. Bəs nə işə baxırsan? Mənim işim menedzer, prodüser, mən bunların işlərini danışıram. Ya qara-qura işlər də? Yox, qara-qura niyə? Başımızı sala başlayan normal işimizi görürük. Qəşək canavar səhvi çıxardırıq. Yalan deyil. Yəni, o bəzi işləri sən görürsən, hə? Bəli, bəli. Zahir nə iş görür? Zahir bizim işlərimizi çəkir. Əziyyət üzü çəkir, yoxsa? Yox, kameraya çəkir də, yəni, belə deyim. Haa, operatordur. Operator, bəli. Bizim, bizim işlərimizin, yəni, görünən tərəfin zahir. Amma bu yazıq ələ deyirsən, sizin əziyyət üzü də çəkilir. Sənə görə o boyda cəfərini gidiyir. Keçin sizin o biri dostlarınızın yanına, rəqib komandanın yanına. Çünki onlar hər zaman sadiq dostlardır bir-birinə. Nuşu canım. Vaxt qutarmadı o. Vaxt qutarır, vaxtdan qutarmanı az qalıb. Vaxtın bitməsini az qalıb. Amma o mənə maraqlıdır o burunla, yeməyin adı nə idi? Yeməyin adı indi ki, başıma nə gələr gələr. Nə pişirir? Daha nə olar olar da. Yeməyin adı var? Yeməyin heç bir adı yoxdur. Hə, o indi öz bildiyini pişirir. Öz bildiyini pişirir, heç belə aydın deyir ki, o nə ola bilər. Xana olsaydı orada nə pişirərdi? Burun onun ən sevdiyi, yəni, yeməkdir, bulqur özü. Paxla oldu azdan. Amma imi ilə bulqurdan nə pişirərdi? Bir dənə bulqurdan nə qədər şey eləmək olar? Şorbasını eləmək olar. Ondan qəşən kotlet eləmək olar, doğrudan. Yəni, pəhrəz kotletlərlə eləmək olar. Sonra onu qəşən qovurma kimi eləmək olar. Bulqur qəşən dəmləyib, böyük kimi. Üstünə qəşən kotlet kimi. Kotletlə eləmək olardı, qəşən düyü pişmiş deyə. Onu bir bağız yaxsoğan elə, hazır at. Pomidor əlavə elə, bir bağcı qeymə əlavə elə, bulur kimi ver geçsin. Hazır, qəşən. Yenə də səbirli olun, dostlar. Olar bizə gələk. Az qal, yox. Sonra deyəcəklər ki, bizə narahatçılıq yaradırlar. Vaxtımızın bitməsinə az qalıb. 1 dəqiqə 20 saniyə. Yarmanı da əlavə et, qarışdır və onları servis edək. Tez, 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 tez. Vaxtımız bitir, ha, Zahir. Bir də mahnı oxuya bilərsən, ha? Zahir, nəsə bir şeylə vaxt uzansın da, Zahir. Zahir, nəsə bir şeylə. Hə? Nə qədər baxdınız? Baxırsan oxumağıma. Oxuya bilmərəm, amma... Rəqs eləyə bilərsən. Baxırsan havaya. Mən də rəqs bacaram, onlar da kömək edir. Qəşən bir hava oynasan, amma qəşən gəl, elə belə əl qalıb oldu oynamağa, amma bizim pələk də oynayır. Problem yox. Biz kömək eləyə bilərik. Bəli. Oynaya bilərik də bir yerdə. Bir yerdə. Amma qəşən oynamağa lazım. Bəli, bəli. Qəşən oynasan, vaxtı artıracağım. 40 saniyə vaxt qalıb. Tez. Ver mahnını, ver gəlsin, ver gəlsin, vaxtımız gedir. Alıblar məndən oynamaqlarına bax. İki baş qap, əla. Vaxt əlavə elədim, ha. Bax, söz verdim. İki dəqiqə. Bəli, hədiyə eləmişəm. Baba, mən cəl gələk mahnı oxuyardım. Yəni, münsif çətin buna qiymət verər. Kəlan bir dəngə keçin. Oynamağa, yoxsa yeməyə? Yeməyə. Çünki niyə görə? Burada bulqurla qarışma yoxdur.
və sadəcə sadə bir əlavə bişirir. Bulqurun üstünə tökürür. Bulqurun üstünə qoymağa. Gündəli yediniz yeməkdə nə deyirsiniz? Zahir özü olsaydı. Bütün günü bundan yeyirlər. Zahir özü olsaydı bəlkə qəşəng bir yemək bişirərdi. Zahir nə bişirərdin olsa? Gəl bir dənə onun dadına bax. Düyməni bas gəl. Gəl gəl Zahir, gəl bir dənə onun dadına bax. Hakikaten tatlı. Ne su kötü. Bir yamın tadına bak. Gör ne güzel, tuzlu üstü yoktur. Tez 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 tez. Kök. Kök o pişmiyor, hara işte. Kanlar Vay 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 vay, haç haç. Sesi buraya geldi. Allah. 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 Ben bu taşlar yumuşak ne var şeyde Ela. Bizim yemeğe de Ela değil, ona da. Ben ne oldu hoş diyorum. Tez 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 tez. Zaten bir şey elemedi, et de bir et de kasak ona. Tatlı bir şey. 30 saniye. 30 saniye kaldı, servis elemeyi lazımdı. Neceydi? Pomidor yaxşıdır, hə? Qəşəng ki, bəcərdə. Həq sağladır. Haa, yemək də özü də yaxşıdır. 20 saniyə. Basın yerimə. Aha, tez-tez düyməciyi bas. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt tamamdır. Məncə bəyəndim. Mükəmməl. Gözəl bağım var idi, xoş növrağım. Şirinli yeli, cətirə cətirə şirinli yeli ki, bəyəni. Hanı bunun duzu? Bitti birisində. Bu soyuqdur. Hə, duzu yoxdur bunun. Bu, mən düzünü deyirəm, ha. Mən xoşlamıram yalanı, mən yeməyi özü sevənəm. Bunun duzu yoxdur, dadsızdır bu. Ya buna baxın elə. Buna qarnir deyilir, nə bilmiyim. İstəyirəm. Yəni, məncə bulquru çıxar. Çünki bulquru... Bu! Yaxşıdır, bu. Gündüz Əhmədov, yeganə şef aşbazlardan biridir ki, mətbəxtə yeməklərlə həm mübahisə, həm də zarafat edir. Elə buna görə də hazırladığı bütün təamların mühtəşəm dadı var. İştirakçımız perlova pişirir. Yanında köşkdür. Bilməm, yəqin düz üstündə palyevka kimidir. Burada soğanlar yəni diri qalıb. Soğan ölməyib. Hətta biraz böyləri də var. Yəni burada xırda-xırda doğransaya daha yaxşı olardı. Köklər bəkdir. Yəni tam pişməyib. Dadına baxaq. Perlova demək olar ki, duz yoxdur. Yəni, duz 0 dərəcə. Yeməkdə demək olar ki, duz yoxdur. Sonu hər zaman olduğu kimi gündüz deyir. Xoş gördük gündüz. Sağ ol, mən də sizi xoş gördüm. Necəsən ha gündüz? Çox sağ ol, yaxşı ol. Yeməklər necə idi? Yeməklər gəldim ki, yəni orta səviyyədən də biraz aşağı idi. Bərbat. Bərbat demək olar yəni. Amma yəni ac qalmamaq üçün. Yəni sən Ziya şef deyilsən ki, heç birini seçməyəsən. Sən Mir Abdulla da deyilsən ki, heç birini seçməyəsən. Mən inanıram ki, səndə bir balaca bu iştirakçılara qarşı rəhm olacaq. Mərhəmət vardır. Bir balaca mərhəmət olacaq. Ona görə də sən yəqin ki, orada birini seçmirsən. Bəli. Hansını seçdin? 3, 2, 1. Köftə bozbaş. Güya. Təşəkkürlər, təbriklər və sizə Bioslim çaylarını hədiyyə etmək istəyirəm. Tam təbii, qatqısız hazırlanmış Bioslim çayları sağlıqlı və davamlı arıqlamaq istəyirsinizsə, Bioslim formula çayından, orqanizmin toksin və şılaqlardan, qara ciyəri piylənmədən təmizləmək istəyirsinizsə, Bioslim detox çayından, Bioslim sedaton isə əsəblərinizi daim sakit saxlayıb sizə şirin yuxu bəxş edir. Təşəkkürlər dostlarımıza və məğlublar elə-belə əliboş gedməyəcəklər. Rəsul, sən bilirsən də, onlar əsas hədiyəsi nədir onlar? Amma biz yeyəcəyik. Mənə bəxtəyəcəyik.
olsun, onlara nəsə bir hədiyyə bilmək lazımdır. Xeyr, onların məğlublar oyunumuzun qaydasına görə, anamın yeməyinə yoxdur verilişin qaydasına uyğun olaraq, məğlublar da oyunu əliboş tərk etmirlər. Onların da bir hədiyyəsi var və Ağatur şirkətindən sizə 2 nəfərli Antalya səyahət 3 gün 4 gecəlik. Mən unutmuşam əslində. Turşu verirəm. Buyurun dostlar. Təşəkkürlər iştirakınıza görə və hər zaman nə olursa olsun. Nə deyirik Rəsul? Gündüz nə deyirik? Anamın yeməyindən yoxdur. De anamın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz. Oradakı maraqlı anları qaçırmısınız? O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.